dövüş deyək ki, yolum o kadar uzun olmayıb. Yani evvel bizim batalyon Şuşada olduq. Şuşadan olandan sonra esas dövüş bizim nöqtəmiz oldu Sədərək. Ümumiyyətlə, o vaxt mən tək deyildim. Bir axın da yaranmışdı. Yani vətəni qorumaq, vətəni mütləq müdafiə etmək. Yani mən də bu axının içindəydim. İlk anlarda mən sizə deyim ki, qorxu hissləri var. Bunu etiraf etmək lazım. Ancaq, məsələn, bu qorxu hissləri də çox qalmırdı. Niyə? Müharibədə hadisələr o qədər sürətlə cərəyan edir ki, artıq siz bu barədə düşünməyə macal tapmırsınız. Məsələn, tutaq ki, bugün biri yaralandı, sabah nəsə oldu, biri həlak oldu və s. və ilax. Müharibə, mən deyərdim ki, insanı müəyyən qədər vəhşiləşdirir. İnsanlar daha sərt olurlar. Məsələn, olurdu ki, tutaq ki, siz gedirsiniz, atılıb qalmış bir evdir. Tutaq ki, əskərə girir bu evə. Heç kim yoxdur evdə. Yəni, heç... Amma baxır ki, hə, tutaq ki, nəsə deyək ki, çilçıraq göydən asılı qalıb. Artıq bilirsiniz, elə bir, yəni insanın elə bir o psixoloji durumdadır ki, o onu heç də qani etmir və bir neçə güllə və artıq çilçıraq yerdədir. Keçmişdə şahların cəllatları olardı. Çox güman ki, onlar ümumiyyətlə psixi cəhətdən anormal insanlar olub. Çünki silahsız insana mən silah qaldıra bilməmişim. Təkcə mən yox. Yəni bu hissiyatı, bu hissləri düşünürəm ki, çox adamlar keçirir. İstər-istəməz hər hansı bir boşalmış qəsəbə və yaxud da kənd deyim, biz ora daxil olanda evlərə girib baxanda ilk növbədə axtardığım mənim üçün maraqlı olan şey kitab idi. Dördüncü, beşinci sinifdə bir balaca rəssamlıqla məşğul olmuşam. Ümumiyyətlə, mən mütaliəni uşaqdan sevmişəm. Memarlığa da mənim çox böyük həvəsim olub, məni çox cəlb edib. Ona görə də İnşaat Məclisi İnstitutuna daxil oldum. Haradasa artıq mən 16-17 yaşında olanda daxildə belə bir öz vətənimə qarşı bir məhəbbət, haradasa sevgi, bu var idi. Müharibələr də belə deyək də, müəyyən qədər ədalətli, belə demək mümkünsə, ədalətsiz olur və ermənini biz heç də adi düşmək kimi qəbul etmirdik. Ona görə də döyüş zonasında biz onlara ümumiyyətlə qarşı sərt olur. Yəni, mənim də qəlbimdə düşməni məhv etmək, bax, belə bir ideyaları olub. Mənim yaralanmağım bir göz qırpımında baş verdi və mən o vaxt heç vaxt düşünməmişdim, qorxmamışdım. Elə söhbət məndən getmir. Yəni, bir çoxları belə idi. Artıq biz buna alışmışdıq. Qalxıb atəş endirmək istəyəndə yaralandım. Sonrası isə artıq bir də ayıldım ki, belə deyək ki, yerdəyən gizgahından yaralanmışdım. O axan qanın hiss etdim istiliyini. Belə ilə müəyyən müddət belə bir kontuziya vəziyyətində oldum və o müddət ərzində mən nə istəmişəm, bunu mən deyə bilmirəm. Ola bilər ki, orada şikayətlənmişəm də, giləylənmişəm də, bəlkə də nə bilim, demişəm, mən niyə gəldim müharibəyə, həmin gün mənim posta getməyimə də bir ehtiyac yoxdur. Ancaq elə bir hadisə olmuşdu ki, o hadisə bizim əskərləri iflic vəziyyətinə salmışdı. Məktəbin padvalında bu proses gedirdi. Səhv eləmirəm, səhvdə oğlanın adı Ayət idi. Çaşıb səhvən oğlan özü, demək ki, ipi kəmərin halqasından yox, qumbaranın halqasından keçirmişdi. Və arxadan atmışdı çiynləri ki, dostuna vermişdi ki, al onu çək bağla. O da çəkib bağlanırsa da artıq görmüşdü ki, qumbaranın zapalı artıq qırılıb. O padvaldan qalxıb çıxmaq, və eləcə də axı, məsələ burasındadır ki, padvalın ətrafında da əsgərlər var. Orada da döyüş maşını dayanır, əsgərlər var, postlar var qorumaq üçün. Deməli, o qalxıb, onu çıxıb, harası turlamalı idi. Və yer gəlmişkən, həmin əlqumbaralarda o ciblərə kip otururdu. Bu müəyyən qədər vaxt aparacaqdı və ümumiyyətlə, ola bilərdi ki, o hətta qaçıb, yəni bayrə çıxsaydı, onu belə deyək ki, qumbaranı harasa yenə də atsaydı, kiməsə yenə xəsarət yetirə biləcəkdir. Və bu anda həmin əskər elə bir qəhrəmanlıq göstərdi ki, mən sizə həqiqə deyim, bu qəhrəmanlığı eləmək
hər adamın işi deyil. Bəlkə mən özüm də onu edə bilməzdim. O, öz yoldaşlarına qışqırdı ki, hamı bir kənara çəkilsin. Yəni, o padvalın bir tərəfinə. Özü isə qaçıb özünü digər əks tərəfdəki küncə sıxıb partlatdı. Ümumiyyətlə, mənim müalicəm bəlkə də bir 2-3 il çəkdi. Bu, mən sizə açıq deyim, ümumiyyətlə, çox ağır bir dövr olub mənim həyatımda. Ən ağır dövr isə məhz Moskvadan qayıdandan sonra oldu. Və o, mənə belə bir cavab vermişdilər. Biz sizə əlimizdən gələni etdik və siz harada gitsəniz, biz edəni edəcəkdilər. Bundan artıq sizə heç kim kömək edə bilməyəcək. Mən onda vəziyyəti tam reallığı ilə dərk edə bildim. Bilirsiniz, bu heç də asan məsələ deyildi. Mənim o 20 yaşım var idi. Mənim hətta sonra dostlarım mənə, sonralar mənə deyirdilər ki, biz sənin yanına gələ bilmirdik. Gəlib sənə nə deyək, necə təsəlli verək? Bəzi adamlar mənə bu görməyənlər üçün əlifba yoxdur, elə bir əlifba var. Onu istəmişlər ki, mən onu öyrənim, ancaq onu mənə deyə bilməmişdilər. O vaxt üçün düşünürdüm ki, mən belə bir vəziyyətdə ictimaiyyət arasına çıxa bilmərəm. Bunu yalnız mən edə bildim 3 il sonra, 96-cı ildə artıq mən belə deyək ki, izolyasiyadan çıxdım və yenidən cəmiyyətə qoşuldum. Daha çox meylimi saldım radioya. When I was a young man just out of law school and eager to get on with my life, on a whim I briefly put aside my reading preference for A-list. İngiliz kanalları deyək ki, peyda oldu. Beynimdə belə bir fikir keçdi ki, əgər mən ingilisini öyrənsəm, onu o dildə danışsam və başa düşsəm, mən artıq ingilisində qulaq asa bilərəm. Maraqlı burasıdır ki, mən ingilisini öyrənəndə heç də qarşımda belə bir məqsəd yox idi, gedəcəm, müəllim olacam, tutaq ki, institutda yenidən oxuyacam və dövlət dili mərkəzində müəllim işləyəcəm. Sadəcə olaraq, mütaliə olan həvəsim mənə məcbur etdi ki, ingilisini öyrənməyə qərar verim. Hətta mən ilk dəfə bunu anıma deyəndə sözü o özü də çaşdı qaldı. Çünki bilmirdi ki, necə kömək eləsin mənə. Və o vaxt mən anamla xahiş etdim ki, dərsləri mənə kaseti oxusun. İlk öncə çətin idi, çünki axı mən həyatım boyu görmə yaddaşını işləmişəm. Hətta mən sizə deyim ki, mən ilk yaranan anda mənə elə gəlirdi ki, mən yaddaşımın yarısını itirmişəm. Çünki onda mən anladım ki, görmə itəndən sonra yaddaş da müəyyən qədər pozulur. Ümumiyyətlə, həyatda təsadüflər olmur. Ailə qurduqdan sonra, yəni özüm, öz ailəm olana sonra və hətta deyək ki, övladım da dünyaya gəldikdən sonra artıq mən özümü cəmiyyətin tam şəkil, tam əsaslı bir üzvü hesab edirdim və düşünürdüm ki, artıq mənim, belə deyək də, bu görüb görməməyimin də o qədər əhəmiyyəti, belə deyək ki, yox idi. Yəni ki, o qarşımdakı məqsədlərə nail olmaqda və s. başqa işlər görməkdə. Bir növ ailəm məni cəmiyyətin tam üzvünə çevirdi. Ətraf mühitdə elədi ki, çoxu adam başa düşmürlər. Niyə siz belə adamla ailə həyatı qurmuşsunuz? Sualı daha çox verilir. Deyirəm ki, məni başa düşmək üçün gərək ən birinci insanın keyfiyyətlərə malik olasın. Yəni, insanın, bilirsiniz, o həyatda nə qədər ağrısı, acısı, əzabı, əziyyəti olsa belə, nə qədər yorğun olsa belə, o öz evinə, öz ailəsinə dönəndə, yəni öz həyat yoldaşı. Onların qayğısını görəndə çox şey yaddan çıxır. Yəni, o ağrılar, əzablar, valideyn olmaq həqiqi mənada çox məsuliyyətli bir işdir. Və mən həmişə düşünürəm ki, elə çalışım ki, yəni elə bir mövqe tutum ki, həyatda öz övladlarımı yaxşı, yəni cəmiyyətə bir dəyərli, layiqli bir fərd kimi tərbiyə edir. İnşallah, əgər mənə görmə yenidən qismət olsa, mən ilk növbədə valideynlərimin, onların bax, bütün bu neçə illər ərzində keçirdikləri bu mənimlə bağlı istirablardan sonra belə deyək ki, onların o simasını görməsi. Yəni, bu insanların
ağrısını bir növ yüngülləşdirmək üçün demək istəyirəm. Görməksin. Bizim bu Bakı şəhərini, yəni doğma şəhəri gəzərdim və keçmiş deyək ki, yaşadığım yerə də gedib baxardım. Ümumiyyətlə, keçmiş xatirələrlə indiki xatirələri bir-birinə calamağa çalışardım. Pislik görmək istəməzdim. Yəni gözüm azısı pislik, insanların sifətində olan o negativliyi, yəni belə deyək ki, kini, nifrəti, kin-küdürət hisslərini və istərdim ki, mən deyək ki, yenidən görəndə həmin o bu ağır dövrün yaratdığı problemlərin nəticələrini insanların nə daxili aləmində, nə də onların simasında görür. Heç vaxt həmişə bir-birinə düşmən şəkildə yaşamaq, çünki qonşu dövlətləri, qonşu xalqları bu mümkün deyil. Yəni orada da mənim kimi ağır yara alanlar var yəqin ki. Müharibə dünyada baş verən, gedən bu siyasi proseslərin nəticəsidir. Yenə də gedərdiniz müharibəyə, sizcə dəyərdir yoxsa yox? Müharibəyə mən yəqin ki gedərdim. Yəqin ki gedərim, çünki mən özüm daxilən patriot adamım.